Eks bacanaqlar başladı. Ad günün mübarək, mübarəkdir sənin ad günün. Təbii ki, eləm. Sağ ol. Necəsə belə gözəl illərin gözəl ad günlərinə çıxasın, ayana. Sağ ol başına. Sənin bu oğlun Talih sənə elə bir ad günü keçirsin ki, indi. Vespaçı sənin ad günündən bahsin. Vətənətə də deyəcəyəm, evin yanında o üzbəyüz var, orada hazır yeməklər pişirilən. Oradan hazır pişirilmiş qəşək, aş alsın, dolma alsın. Dün alsın, ondan bir az bir pistan mı koyarsın, süsünen dolgun görsensin. Geniş bir adım geçsin sen. Hep başına dönüm kadın alım. Oğul, niye eziyet çekirsen, zehmet çekme boşuna. Hayır, ne eziyeti? Aziz Xalaf anamın ad günüdür. Metiş canı çıksın, benim çoğlu pullarımı götürsün. Özüne bir pazarı satılasın, yerde kalan pula da yemeği alsın, biz de sen ad günü geçsin. Şimdi bu ad günü böyle... Sen soyuq yeməklər arasında bir tərk edilir. 54'dir də. 60 yaşını yubiley eləyəcəm. Restoran bağlanacağım, bağ eləyəcəm, geniş eləyəcəm, geçey eləyəcəm. Sıfır bağladım. Qada qalım, 60'dır da elə. Ben deyirəm də 60 yaşın... 60'dır, hə. 55. ildən olan olmuşam da. Bu, el 60 eləyir. Sana göre de, sana aynı değil. Ay yok, öyle 55. yılda anadan olmuşum. Ben yazığım ne yaş var ki? 60 dedi ki, he 60. Ay narazı mısın? Ay yubileyilir restoranda ad günü kesmeyi koyuyor. Ha bacı. Ha, sağ ol. Yo yo, elə bugündür, bugündür. Toyumuzun bir illiyidir bugün. Hə, düz bilirsən. Ay, yox, o Talihin yadından çıxar elə şey. İnanmıram yadından çıxar. Axşama restoran zadı təşkil edəcəyik. Hə, yaxşı, yaxşı. Onda axşam orada görüşərik. Öptüm, bacı. Mehriban bacanaqları Yeri gəlsə dostluq həm də yoldaşıq biz Darməqamda etibarlı sirdaşıq biz Sakit hava sana doğma əziz qardaşıq biz Biz mehriban bacanaqları Biraz geçiştim bilmedim de bağışlı. Bak bağışlı da bilmedin ha. Hadi yaxşı. Eybi yoktu da geçişsen geçişsen. Ama ben hayatımı kurmağa geçişmişim ya Abbas. Gerek ben çoktan evlenmedim. Neyse evlenmemişim. Neyse. Gedir, hayatım gedir. Adetti, adetti. Ha bu güzellik salonunda bu üzbəyçi var ya, Ayka. Onu niye almışsan kaka? Üzdü qıqı qəşə qaşın zadını da aldırıb, dedi, bir dənə fatanı qoy başına gətir evə. Oradan onu niyə olmuşsun? Ə, yox, həşi, arkayla mən tutmam. Bütünlə? Ə, bax, bilirsən ki, o sigaret çəkirdi, hə? Mənim də sigareti allergiyam var, usasın səhvlə. Ha, bu üzbəzdə bu dönərxanın bölümündə Seva var, pivinoşka işlədir, bax o. Ə, yox, ondan adım çıxdı, elə bilə bir dəfə oturdu, 5 dəqiqə söhbət elədik.
Vay, bas 5 dəqiqə 6 bakal pivə boşaltdı. Yox. Çox qəbirsən sən. Qaqa, bu çəkəndir bu. Ay, mən narahatım. Mən Məmməd müəllimin katibəsi. Ceyran. Ay, yox. Ay, özümün gözaltım var narahatım. Kimdə o gözaltı? Ay, yaxşı. Deyir kimdə, məsələ bu. Üçüncü də anam qoymadı restoranda qeyd eləyim. İndi mən ona əhtər deyim ki, anamın adı üçüncü restoranda qeyd eləmək istəyirəm. Deyəsən, heç talihi yadında deyil, bugün bizim toy günümüzdür. Heç nə deməyəcəm. Axşama qədər gözləyəcəm. Yox, ürəyim partdır, qoy deyim. Ali, bugün bilirsən də nə günüdür? Öbürsə görəm, ay məhç, belə gün adamı yadından çıxar. Sən də mən laf beynə şey sevirsən, Talih yadındadır, hə? Mən elə bildim, unutmusam. Onda belə elə. Axşama bir yaxşı restoran danış, ən yaxşısını danış. Gedək bir yerdə qeyd eləyək. Bək? Ciddi deyirsən. Bax, gedirəm, restoran danışıram, sonra sən problem eləməyəcək. Mən sənə görə bayaqdan qorxuram, içimdən gizlədər deyə. Ciddi restoran danışır. Talih, danış. Ən yaxşısını danış. Problem niyə eləyirəm? Ay, nə xoşmu ya? Sən çox istəyirəm mən. Göz görürüm ki, ay, bətik! Salam, ay, Talih. Salam. Salam. Bu qardaş şimdi? Atel, kurusun antenanın ustasıdır. Aha. Gətirmişəm ki, bizimki xarab olub, onu düzəltsin. Yapar evini düzəltir. Başa düşmən, bura çinməyə gətirmişəm. Ay, Talib, burada nə var ki? Mən antenanı sizin kurusundan çəkmişəm. Aha. İndi külək əsir, qoymur ki, bir rahat baxam. Belə itir, pis göstərir. Ona görə ustanı gətirdim ki, düzəltsin. Başa düşmən, sən bizim kurusuna şunur bir əştirib aparmışsan. Hə, hə, öz əl. Allah olsun! Halal olsun, mən deyirəm, mən evdə oturum, televizoru borum, kanallar öz-özünə dəyişir. Aha, məhbət veriş verir, orada nə bilim, modelləri verir, sonra burada... Hə, çox qabiliyyətsinsən, qardaş. İndi qalxar, birdən kirişə, o krosnumun şunurunu oradan kəs, mən də bunu nəyəmə kəsim, bu şadır mən. Adamlar mı, aynə yüz, bu qədər şey olma, hoşuma yadır. Qaçar, ana. Haycan. Mən... Mətişlə danışdım. Hə. Dedim ki, anamın adı gündür. Anamın adı gündür, mən restoranı kesmək istəyirəm. Dedim, restoranı kesin, siz kesin, day talih. Zəhəm bir şeysən, nə deyə bilərəm? Zəhəm başına dönüm, qadan qalım, ay oğlum. Niyə zəhmət çəkib, restoran zanit eləyirsiniz? İlk 2-cə kilo töyük budu, al, həcə kebab çəkək. Mən yığışağın elə yeyib çək. Hə, mən sizin töyük budundan yola vermək. Ay, bəsdi xala. Haca. Yenə başlayıb, niyə burnumuzdan tökürsünüz hər şeyi? Oğlum. Yaxşı adamsınız, qarışmayın da, özümüz əll eləyərik. Vay, vay. Nə deyirəm başına dönüm, nə tər məsləhatdır. Deyirsiniz, restoranda keçirək, deməli restoranda keçirək. Mən bir söz deyim. Mən üstə xərbi yoxdur, töyük budu alaram, orada pişirib yer. Qız da pişirir. Yəni, bir sənə qədər, başa düşdün, başa düşmədin. Dilbərlə evlənməyə ağlından çıxar, başa düşdün, qaqa. Evlənməksən, gedi, Seyvan al, Aykan al. Ay, sana dedim, onlar mənlik deyil, hə? Niyə sənlik deyil, niyə sənlik deyil? Bu. Nədən bizi bitirir, bizdə sigara çəkir. Hə, ona görə. Hə, bəkə, bəkə, dərddən ərə gedə bilmir, ona görə içirlər, çəkirlər. Bir al gör dərddən. Hələ... Yana bir dilbər mənlikdir, qəqə, dilbər mənlikdir. Yətər ya dilbər mənlikdir, Abbas. Abbas, sən mənim bacımın
həyat yoldaşısan. Heç kimi heç nə demir ona görə. Sabah ölümlü kimiydin ya? Sabah sənin bacın başın qoydu yerə yıxıldı öldü. Ha, mən nə qarmalıyam? Bacımın içindən sonra bu həyatı qıvırla-qıvırla yaşamalıyam mən? Mən deyir sana. Bu, olmur qalq. Yəni dediyim bir. Deyirdi, bəli, mənim zalatoy zapazımda başa düşdü. Nəsə olur? Adımı niyə çəkirsiniz? Nəsə lazımdır? Nə şey deyir, adı çədir sən. Ləy, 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 Yo, getmişəm zavoddan mal gətirməyə. Bəs nə vaxt gələsən, ay məhəbbətim? Ha, gəlməyəcəm. Bu günləri orada qalacam. Davay, oldu, yaxşı yox, yaxşı yox. Sağ salama. Get də yoxam da, mən orada yanda görmüsən, yoxam burada. Bu. Anamın 60 illik yubileyidir. Deyirəm, heç olmasa ora gəlib çata biləsənmi? Mən biləm mən o ad günü nəyə çağırırsınız. Çağırırsınız ki, məhəbbəti içirdəsiniz, məhəbbət də ola sülh quşu. Yumuşala, səndən də barışa. Xeyr, elə şey yoxdur. Mən gəlməyəcəm ora. Deyirəm, cəmaat içir, şirə dönür, ay məhəbbətim, sən də quşa. Çıx, çıx, mən yoxam burada, gel. Yaxşı yox. Eks bacanaqlar reklamlardan sonra davam edir. Cəbəri, ay xanus var, ay oğlu. Ay, sən bu həyat bacıya atıb çəksən, ay oğul, sən nə gəlsən arxa məhlələrdə, ha? Orada stankaytların sən üstünə cümrülür. Niyə boğuşursan, hə, niyə adam kimi oturmuşsan bu həyatda? Sələrsə talim əlimdə, gəl çıxanla məni ayırırsınız. Boğuşum, oturun. Ay, xanım var, ay, boğuşma, ay, bunu itlə, qurtla boğuşma, başqa dönüm. O it vuranlar bir gün gəlib itləri gürləyəndə səni də vuracaqlar. Həm, düzəldir, hə? Burası, xanım var. Deməli, anamın adı şünüdür. Mənim anamın adı şünüdür. Bu, apar restoranda bir gözəl adı şün qeyd eləyəcəyəm. Sən də həyata, bacıya hər şeyi nəzarət eləyə, veşi sənə amanət. Yaxşı? Hızır, dur, hayır! Bir şey, bir şeyə baxam! Sınım! Yox, həyat, bacıya nəzarət eləyə. Hadi, hanım. Deyəm, o, bu qədə əlzəyət çəkiləm. Mən də apardı adı günlə. Biraz orada qəşək, tükək kəbabda zaten yeri qarif. Ayxan, sən qədər mağa düşün. Yox edirəm, yüksək səviyyəli bir yerdir. Mənim özümü zorla buraxırlarik. Gələndə ətlərdən zaddan gətirərik, kəbab yersən. Də, kəbabda yediyimizi qalandı ki, çullamayacaq, gətirəcək, sumqa qoq gətirəcək. Bilirəm də, tanımam sən. Gecən sıra kimi, gecən sıra yox elə həmişə kimi. Yəni, sürsümü gətirsən mən. Üstündə ət də olmur. Ay, narahat olma. Xansa, nəzarət ol. Bir şey körsən. Ay, Xansa, oraya yığışsın burdan. Ay, get, get. Bir də adımı nəyə çəkirdin, hə? Nəyə çəkirdin adımı? Qismət mənim bir dəqiqə. Abbas, adımı nəyə çəkirdin? Adımı mənim ağzımdan eşitmək xoşuma gəldi. Sənə deyirəm, niyə məndən danışırdın, hə? Sən qulağın məndədir. Abbas, mənə əsəbləşdirmə. Niyə mənim adımı çəkirdin, deyirəm sənə? Sən adını çəkən oldun? Dilbər deyirdin də. Dilbər deyirdim, dilbər deməmişəm, dilbər deyirdim. Xuşa, bəhanə tapmısan. Dilbər xanım, doğrudan da biber dedi. Bir siz necədir, bu bir dən yaxşı məclis tutmuşuq burada. Xeyr işdi. Mən deyirəm ki, biber alım, o deyir, alma. Hə, mən deyirəm, alma, nə işin biberi? Nəysə, o öz işimizdir. Biberim əl-alala. Acı biber, dedən acı biberdir. Heç sən qəqəm. Sən o biberi almayasın. Alacaq, Abbas, alacaq. Harasın, alacaq. Abbas, alacaq, hələn bir turşiyə də qoyacaq. Alamayasın, qəqəm. Alamayasın. Hə, 4 kiloluq tort olsun. Meyvəli.
Hə, yazın ki, üstünə də mənim yaxşı və pis günümdə hər zaman yanımda olan qadına. Ya, ulubska qoyma, ulubska qoyma. Yo, yo, içdən gələn istəyir. Ən sevgi və saygı hissləri ilə Talehdən. Şəkil? Hə, şəkil, başa düşdüm. Hə, bu dəqiqə təşkil edirəm, onu da yolluyuram. O, oldu. Qoyub içək. Taleh, bura bax. Bax, bax, ən yaxşı bu şəkildə çıxmışıq. Bunu qoyarıq. Olsun, Talehdən. Qoyuruq. Maman sağ qurban, bax, mənim ən çox xoşuma gələn şəkilim budur. Bunu qoydular sən. Hələ mama, ya, bu şəkili qoyularıq. Taleh, bizim toy ildönümümüzün tortunun üstündə mamanın şəkli nə gəzir? Başı gör. Bu nə danışır? Qadan alaram az səni. Sən indidən başına dönüm. Belə huşsuzsansa, yaddaşın zəifdirsə və mənim yaşıma gələndə nə təhər olacaqsan? Bax, bönləri bu oğula. Bu oğula 6-cı sinifə qədər süd əmizdirən ananın 60 illik yubileyidir. Əməkçi, anamın 60 illik yubileyidir. Həm də bizim toyumuzun birli tam olur, düzdür? Talih. Hə, can? Yadından çıxmışdı, hə? Qaddan alım. Yox, əməkçi, anamın yubileyi yadından çıxmışdı, toyumuzun... Məhəbbət, necəsən? Yavaş, yaxşıyam, əlimi niyə sıxsın? Neynirsən bunları? Neynirəm, alı ver, eləyirəm, sən geçsin gəzmə. Bəs sən hazır deyilsən, hə? Hara gedirik ki? Bu nə vit fasondur? Hara gedirik? Görsən, bəzəmişəm, düzəmişəm bu günləri. Qaynan avın adı şimdi, dayı məhəbbət. Çək edək, sən də pəm, deyəyim başa. Hə, gəl, ölməmişəm. Getmirəm, deyəsən, vit fasondan baxam, deyəsən, qaynanan adı günlə klon kimi geçsən. Hə, hələ klon, hə kişi. Mən sənə aparım 30 razım onun qıcağında. Orada bu tortun şamını üfürərsən də biraz əl çalarsan. Hədi, söylemə qabam, hacı. Əlini çək, məni çəndərim, əsəb eləşdirim əli. Hədi, yaxşı, meymunluq eləmə, get sən, yəcə, çüş qabamı görürəm. Getmirəm, sən get, sən xoş deyirsən, axı, arvat məclisində başda oturmaqda, xoş getdi. Hədi, belə baxanda məncə... Əlini vurma mənə, bir də əlim mənə dəyirsə, mən çönəcəm ağa. Gedmirsən, özün bil. Mən getdim, prosesə vəziyyət orada elə ki, Lalə də oradadır. Həni, sən soruşsan, nəsə özün bir şey fikirləşəm. Yaxşı, məhbət, mən getdim onda. Gözə, maşınlasan. Hə, məndə həmişə maşın olur. Qulaq, sən də gəb elə eləyir. Mən də səndən gedirəm. Xayş edir, məhbət, nə belə ki, bunlar nasıl yapar? Mən də səndən gedirəm, Lalə sorursa, deyərəm ki, mənim sürücümsən, yaxşı. Gəl, gəl, görək, aaa, buna bax, küs sənin başını elə. Bura zincir vurub ki, biz içəri keçə bilməyək. Buna bax, sən Allah, buna bax. Çəkin! Ay, Nərgiz, dedim də toxunma da bunun zincirinə də, toxunma da. Xansu var, qudurmuşsan, ha, sən deyəsən. Qəsdən belirsən ki, biz içəri bıraxmayasan. Az bu da hürə-hürə it oldu, ya, axırda. Düz danışmırsa, bax, mən indi içəri bıraxsam, Talih mənə iti qovan kimi qovacaq işlə. Sonra mənim bu yaşımda geyim, sürəlim qapı-qapı iş axtarmaz. Bu düzgün deyil ağa. Xansu var. Ay, Ceyran xanım, siz əsəbləşməyin. Mən onun yolunu tapmışam. Bir dəqiqə gözləyin. Xansu var. Dönər. Xansu var. Aç, aç, aç. Dönər. Zincirar sonra verir. Aç, aç. Aç, aç, ağıllı bala. Gəl, gəl. Çədə ehtiyac olun. Deyə. Gəl.
Salam əleyküm. Az. Buna hərəkət deyirsən. Baxmayı mənə dəvən albəndə baxan kimi. Bu nə də az? Sən deməli Talehin toy gününü, öz ad günümü də calaşdırırsan. Nə var, nə var? Buna bax, üzün qibliyə çevirib. Nə var, nə var? Həmən gün hədiyyə yığasan, hə? Açan artın qanın niyə qaraldırsın? İmkan ver. Toylarının il dönümün eləsinlər də. Yaxşı, yaxşı, yaxşı. Bilirsən nə var? Bacım, sözün düzünə qalsa, sənin qızın 9 aydan sonra mənim oğluma bir hədiyyə verə bilmədi. İndi xeyirdimi? Hə? Az qızım özü illik keçirdirlər, az illik qeyd eləyirlər ərə getməyinin, evlənməyinin. Yaxşı olar ki, yaxşı olar ki, onlar evlənmələrinin İlliyini mərasim zalında qeyd eləsinlər. Niyyətim belə bu başıma düşsün elə. Az, mərasim zalı arzu eləyirsən, Talih elə oğuldur. Sən finişə çat, Talih sənin üçün elə bir mərasim zalı icariyə götürsün ki, ən böyüyü, ən gözəli. İntası, özü belə apar ki, Talih o zalı doldura bilsin. Özümə qismət. Hey, yani, siz Dilbər xanım, yani qismət, qismət. Yani bir dəfə evli olub, ha, yani. Mənə nə? Yox, yani bizə onun birinci arvadını xəyanət edib deyin, boşanıblar da bildiniz, bildiniz ya. Ay, abbas, ondan mənə nə? Yani bu da istəyir sahib, çi gəlsin də. Ondan sənə nə? Yani benim torma düşmədi, ayıl, ayıl deməyəm odur, kömək eləyirli, yaxşılıq qanım. Cəmat mənlə maraqlanıb, sənə nə düşüb, hə, adama deyərlər, nə olur? Yani deyirəm ki, bəlkə mənim üçün bir yaxşı oğlan aldı səni. Sən? Ay, o yaxşı oğlan mən. Hə, o başqa məsələ. Oğlum, mən pis oğlan, ha? Eks bacanaqlar reklamlardan sonra davam edir. Eşitdiyim o adlara qara yaxan anana ad günü keçirdirsən. Başınıza tur təkən arvadınla evlənməyinizin də bir illiyin qeyd edirsən. Yox, Hacıyana xala qaldan qalın, məndə harada da o imkan ki, ad günü, şad günü keçirsən. Biz elə evimizdə oturub soğan çörəyimizi yiyirik. Mədəmizlə, belə yəni, bir damcı mədəmiz tox olsun, suyumuzu içirik, ağır bir yaşayış yaşayır. Nərgiz, gəl. Kim gəlsin mənə? Salam, Talih qardaş. Salam, Aynəz, sağ ol. Sağ ol. Bax, bu istidə sən özünü çox tərlətmə. Aha. Ceyran xanım yanında yaxşı faktları var. Aha. Bax, göstər. Sizin nikah kağızınızın kopyası. Aha. Bu da Bəsti xanın şəxsiyyət vəsiqəsinin kopyası. Bax, bunlar sən nələ yetir, Aynəz? Başqa görürüm, bu nədir? Bir sənə, Talih qardaş. Aha. Özüm bunların hamısının kopyasını çıxartdırmışam ki, birdən eviniz adınızı yanarı eləyər ona görə. Ə, yumurta var. Bəl. Gəlməmişəm, biz səndən aliment pul almağa gəlmişəm ki, ad günündə gözü onun bunun əlində olan ananın əlinə pul basım da. Sonra deməsin ki, Ceyran ancaq yeyib içməyə gəlmişdi. Ay, Ceyran xala qadağım, yəni məndən pul alıb mənim anama qaytar. Hə. Pul özümüzə qaytar. Belə olur, da nə əziyyət çəksin, elə deyirəm, mən sənə basın, onun pul verim də, boş qoydum. Ceyran xala, ola bu 200 manatı verərsən, mətişə elə bilə, ad günündə mətişə verərsən. 50 de yoktu, onu da ala 100 yedim. Bunu da ver anama, bu sen adına kalsın. Bayanca olsun. Nerede, sana da bir şey diyeyim. Ben neçə gündür paravanı itirmişim kadına. Bak gör, kopyası sizde yoktu tesadüfen. Yok Atali, kopyası yok, orijinal bizde. İstsen gelin getirin. Pravamı hazırlasın. Merkez taksinin yazıram ya pravasını. Ha sen neymişsin kadınım? Garibet tuttu Ceyra hala bu çok garibet tuttu. Getir o pravanı getir. Hayır dedim lan ki. Polise gideceğim tutturacağım seni. Üze duracağım niye bilmiyorsun? Ay Ceyra hanım. Ha? Siz hayır işe ne kadar pul yazılarsınız? Ben de ona uygun yazalım. Al bunlar xeyrə şərə yarayandılar ki, mən bunlara da pul yazılım.
Ağlın yox deməyəm, qoyud ki, taliyyədən pul alım. Nərgiz, Zagrad dəniz kənarında bir baxalı, bir gözəl restoranlar açılıb. Səni aparıram, ora gedək, kef eləyə, gəl. Dilbər xanım, bir dənə zəhmət olmasa gəlin bura. Buyurun, Qismət mənim. Dilbər xanım, siz bir dənə hədin. Mənim elçilərim də gəlsin, olsun sizin elçi daşımızda. Qismət məlim, o elçi daşını götürüb sizi təpəvizə vuraram. Siz bir dəfə yoldaşınızı anladıb boşanmışsınız. Uşaqlarınızın heç alimentini də vermirsiniz. Blokunuzdakı qızlar sizin əlinizdən qaçıb gizlənirlər. Hələ arvadları demirəm. Sizinlə bir liftə getməyə qorxurlar. Utanmırsınız, indi mən elçi düşmüşsünüz. Ayıb olsun. Sən dördün deyən ki, ya. Allah Allah Allah, buna baxayım. Ki, sən dünyaya gələndə, sağ gəlməyəydin, qar yağırdı, qışın oğlan vaxtı idi. Nə oldu, indi yayın istisinə cır-cırına düşmüş sənin ad günün. Xeyr ola. Belə bizim tərəfdə yaydadır qar yağırdı. Sonra. Sonra, sonra. Bir dəqiqə dayanın. Sən şəxala, dur kəs o tərəfə tez. Deyəsən, bu yerin tərriyib, ha? Mətiş, ana qədərə dursun, keçsin o tərəfə. Səhəm, var Mətiş. Dağıdaram bu evi mən. Mənim anamı söz deyirlər. Eşsən, ana. Sən bu evin xanımısan, xatırısan. Bu evin sözü keçər, qadınısan. Yeri yanında illərlə hər şey dözmüşsən, inlə belə də dözərsən. Öyləşmiş. Gör nədir? Ay, sana öyləşir sənə. Nəfsi tox adamsa, mənim anam nəfsi toxdur. Onlar anavələ nə yeriftilər ki, nə yeriftilər ki. Ona görə də deyirəm ki, onlar görmüşdülər deyən, onları göstərmək üçün aparım biraz, gəzdirim restoranın sada. Sən nə o qədər görürsən ki, sənin adını keçirtmək. Yox, yox, problem varsa, əgər razı diyorsansə, dinirəm eşiyi dağıdım, dağıdım! Yox, dağıtma, hörsələni bas başına dön. Mən bir söz demirəm, mən nə deyirəm ki? Elə bilərəm ki, heç oğul doğmamışam. Elə bilərəm ki, bir qara daş doğmuşam. Söz, söhbət oldu, elə bir yox qara daş doğsa. Demən maşinəmi xoddirəm ki, alın, nəsələ bitmiyor. Mənim ta sənin kimi oğla heç sözüm yoxdur, Tali. Niyə? Ananın 60 illik yubileyi tamam olur. Onu aparmırsan, amma arvadını aparırsan. Ay, özüm sən həssas adam ol. Belə sözlər birdən-birə deyəm, belə biz-biz ortuşum. Çox təsirlərəm, çox soram. Zərşə xala. Mətanə, gəlin, gəlin, getdi restoranına. Çox təsirənin ağzımda antrikot ağlı yaşam. Ayıb soldum. Nədən istəmə? Oğulam. Yubileyəmi keçirdirəm başına dön. Aynə, mən sənə adı günü keçirməmişəm deyə mənlə küsmüsən. İncimisən mənlə? Yox, qədən alım. Nə danışırsan başına dönüm. Heç ana da balasından inciyib küsərmi? Bilsən, səni yaparmam, Zərnişə xalayla mətiş apardım ora. Sən orada əsəbləşəcəksən. Həm də orada qonaqlıq da, bir 300 manatlıq qonaqlıq verdim onlara.
Amma öz anama 3000 manatlıq brilliant qızıl dəstədir. Başla yəni. Əla. Səhla poşa. Çarzımıdır. Hələ bu nədə? Pendir çörəyə də qoy qırağa. Oğluq sənə restoranın istəyirsi çaplar hazırlat. Ay ağzı. Hamsı var. Hamsı. Hamsı. Hamsı var. O arama hazırlattığım çaplardan gətir. Ayət alın mən. O kebabları mən almamışdınız ki, ət oldu deyə çaşdım, elə bir mən almışsınız. Hayır, yox, onu dedim, anam üçün almışam da, anam yedi mi yiyəsiydi, yeməndə tullamayı yedi, asa veriyordu da, başqa dedim, gətir, yamsın, gətir anama. Bu, kede. Ha, o hamsı gətir, ay oğlum, bu nədir, uçan qısmadın başqa dedim. Hamsı budur, qarın. Hamsı yiyeyim sana oğlum. Üstündə qal. Ay, buna bax, hani sen o kızınla vermek mi bunlarla? Belə. Ha, o hamısını gətir. Ay, oğlum, bu nədir? Uçan qısmadın başqa bir yerə. Hamısı budur. Hamısı budur. Hamısı yiyeyim sən. Açın! Dəymə qazan oğlum. Açın! Ay, yaxşı, ay, pişikdir. Bir də bak, bu pişik. Pişiyə baxam! Yeri yanında illərlə hər şey dözmüşsən, nə sonra dözə bilərsən, amma indi o deyil. Gör nə deyirəm. İndən belə dözə bilərsən, o deyil demə. Nə olur deyirsən, nə olur? Adımı işittim də, nəsə deyil. Adını işittim. Batmayın da. Dedin mənə, nəsə olub? Bayır seni yıkılır. Ne şeydi? Adı dedi sen. Ne şeydi? Çoğu sütü mü? Kanka acı biber de acı biber. Bütün yara yara yerim.